Biz İsrail ilə Livanı 21 günlük atəşkəsə səsləyirik. Bunun üçün lazımi sənədlər də artıq hazırlanıb. Biz iki ölkənin sərhədində atəşkəs üçün bəyanat verdik. Amerika Birləşmiş Ştatları Avropadan, eləcə də Ərəb dövlətlərindən əhəmiyyətli dəstək ala bildi. Müharibənin genişlənməməsi vacibdir. Nəyin necə olacağını isə sentyabrın 26-sı görəcəyik. Detallı müsahibəni də yalnız onda verə biləcəm.